İnsulin terapiyası diabetli bir çox insan üçün həyati bir müalicədir. İnsulin terapiyası haqqında bilməli olduğunuz vacib amil bunlardır. 1. İnsulinin növləri. Müddəti və təsir sürəti ilə fərqlənən müxtəlif insulin növləri var. Bunlara sürətli təsir göstərən insulin, qısa təsirli insulin, orta təsirli insulin və uzun təsirli insulin daxildir. 2. İdarə etmə üsulları. İnsulin müxtəlif üsullarla, o cümlədən insulin şprisi, insulin qələmləri və insulin nasoslarından istifadə etməklə inyeksiya şəklində tətbiq oluna bilər. Metod seçimi fərdi ehtiyaclardan və üstünlüklərdən asılı olaraq dəyişə bilir. 3. Dozanın tənzimlənməsi. Qanda şəkər səviyyəsini nəzarət etmək üçün insulin dozası tez-tez tənzimlənməlidir. Pəhriz, fiziki fəaliyyət, stres və xəstəlik kimi amillər insulin ehtiyaclarına təsir edə bilər. 4. Qan şəkərinin monitoringi. Qan şəkərinin müntəzəm monitoringi insulin terapiyasının effektivliyini qiymətləndirmək və qan şəkərinin çox az olması və yaxud qan şəkərinin çox yüksək olmasının qarşısını almaq üçün çox vacibdir. 5. Ani şəkər azalması. Titrəmə, tərləmə, qarışıqlıq və baş gicəllənmə kimi şəkər azalması əlamətlərini tanımaq vacibdir. Qlukoza və ya şirə kimi sürətli təsir göstərən karbohidratlarla dərhal müalicə lazımdır və yaxud vaxt itirmədən həkimə yaxınlaşmaq lazımdır. 5. Pəhriz. Qan şəkərinin səviyyəsini sabit saxlamaq üçün balanslaşdırılmış pəhriz önəmlidir. Karbohidratlar qan şəkərinə ən çox təsir edir və diqqətlə izlənilməli və planlaşdırılmalıdır. 6. Təhsil və təlim. İnsulinin istifadəsi qan şəkərinin dəyişməsini tanımaq və terapiyanın tənzimlənməsi ilə bağlı hər tərəfli təlim vacibdir. Bu, şəkər müəllimləri və yaxud diabet müəllimləri və yaxud xüsusi təlim proqramları vasitəsilə edilə bilər. Uzunmüddətli fəsadların qarşısına alın. Yaxşı idarə olunan insulin terapiyası böyrək problemləri, göz xəstəlikləri və ürək-damar xəstəlikləri kimi diabetin uzunmüddətli ağırlaşmalarının qarşısını almağa və gecikdirməyə kömək edə bilər. 9. İnsulinin saxlanması. Effektivliyini qorumaq üçün insulin düzgün saxlanılmalıdır. Açılmamış insulin flakonları soyuducuda saxlanılmalıdır, lakin birbaşa günəş işığına və həddindən artıq istifadəyə məruz qalmamalıdır. 10. Müntəzəm həkim ziyarətləri. Mütəmadi həkim ziyarətləri insulin terapiyasının gedişatını izləmək, düzəlişləri etmək və mümkün ağırlaşmaları erkən aşkar edib müalicə etmək üçün çox vacibdir.